Salam dostlar. YouTube kanalıma xoş gəlmisiniz. Bu mənim e, spirt hazırlamaq üçün düzəltdiyim bir e, qurğudur. Yəni sadə dildə desək, samagon aparatı və ya spirt düzəltmək üçün bir avadanlıqdır. E, bu aparatın quruluşu haqqında mən sizə məlumat verim ki, kim əgər hazırlamaq istəsə, bunun nümunə kimi götürə bilər və ya internetdə bir çox nümunələr var ə birinci xammalı tökdüyümüz qazan, qaynama qazanı. Məndə bu qazanın tutumu 30 litrdir. Daha sonra yuxarı turba qalxır. Bu gördüyünüz aromatizatördür. Dalxan par ora gəlir. Orda demək qabın içində mən spirti əlavə dad vermək üçün lemon qabığı, çəkliotu, portağal qabığı və sair başqa meyvələrdən istifadə edirəm. Daha sonra daha sonra spirt soyuyaraq gəlir bura, soyutma kamerasına düşür. Burda isə gələn spirt bankanınсына yığılır. Burdan olan məsafə bura qədər olan məsafənin uzunluğu hardasa 6 metrdən bir az çoxdur. Demək, 3 metr turbanı siz üzdədir, onu görürsüz. Yerdə qalan 3 metri isə bu soyutma kamerasının içində demək, tokar dəzgahı ilə spiral formasına gətirilib və bunun içində bu şəkildə keçir. Qazanımızın üstündə termometr var. O spirt hazırlanan zaman mütləq bizə lazımdır. Daha sonra qazanın qapağını bərkitmək üçün belə bir qarmaqlar var. Qazanın qapağı ilə qazanın özünün arasında silikon aralıq var. Bu o da davamlıdır. Mənim yadımdadır, əvvəllər biz bunun üçün əllə düzəltmə qablarda qapağı birləşdirmək üçün xəmirdən istifadə edirdik. Onu da hər dəfə açmaq, təmizləmək ə, çox uzun və ə, vaxt aparan bir şey idi. Daha sonra ə, bəlkə bağlamaq üçün belə bir yerlər var. Bağaq dediyim bu aromatizator üstündən də açılır, altından da açılır. Bu e, gələn boru bunun hardasa bu hissəsinə qədər gəlir. E, lazımsız ağır yağlar və spirtin içində olan qatqılar e, bunun dibində yığılır. Nisbətən soyuduğu üçün yuxarı qalxa bilmir. E, daha sonra turba gəlir soyutma kamerasına. Soyutma kamerasının özünün də ə, aşağıdan soyuq suyun giriş yeri var və isti suyun çıxış yeri var. Burdan panka qoyuram. Spirit burdan kondensasiya olunmur. Spirit soyumuş spirit gəlir, yığılır bura. Ə, bu sadə bir qabdır. Sadəcə forması belədir. Spiritin əlavə təmizliyini təmin eləmək üçün mən Ə, sadə ağac kömüründən istifadə edirəm. Bu kömürləri yığıram bunun içinə. Spirt süzüləndə kömürdən keçir və daha da şəffaflaşır, daha da təmiz olur. Bu aparatın qazanı, bütün borular, sonra birləşdirmək üçün olan yerlər, boltları, yuxarıdakı bolt. Demək olar ki, 100% yüz hamısı soyutma kamerasına daxil olmaqla paslanmayan metaldandan neyroveykadı. Samaqon üçün əgər hazırlası olsaz, nəzarət edim və hazırlayan şəxsə deyim ki, mütləq bu qida üçün istifadə olunacaq. Hər bir metalın özünün probu var, nömrəsi var. Qida üçün istifadə olunan metalın markası 304 və ya 316 nömrəli paslanmaz polad olmalıdır. Yəni nerjavekanın nömrəsi var, 304 və ya 316. O birisi nerjavekalar bu 304-dən aşağı nömrələr uyğun deyil, yəni onlar zəhərlənmə verə, zəhərlənmə verə bilər. Qida üçün yaramır. 316-dan yuxarı olanlar isə daha bahalıdır və o Ə, s samaqon hazırla hazırlananda kimyəvi turşulardan və ya xlorlu maddələrdən istifadə etmədiyinizə görə olarsa lazım deyil. Və sonda bir daha samaqon aparatını göstərim. Əgər kimin marağı varsa da hazırlasın, düzəltsin. Quruluşu mən sizə başa saldım. Növbəti videoda isə ə, Spirtin özü necə hazırlanır, onu çəkib sizə göstərəcəm. Dostlar, növbəti videonu qaçırmamaq üçün videonu, bu videonu bəyənin, YouTube kanalıma da abunə olun. Ən yaxın zamanda spirtin hazırlanma prosesini də çəkib göstərəcəm. Sağ olun, həmizə uğurlar.